Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Balıq və balıq məhsullarının insan bədəninə saymaqla bitməyəcək qədər faydaları var. Qidalanmasında daha çox balıq və balıq məhsulları olan xalqlar uzun ömürlülük və sağlamlıqla seçilir. Publika az balığın faydalarını təqdim edir. Bu faydalar mütəxəssis dietoloqlar və həkimlər tərəfindən təsdiq edilmişdi. 1. Ürəyin və damarların sağlamlığını qoruyur. 2. Xərçəngdən qoruyur. 3. Oynaqlara faydalıdır. 4. Gözün sağlamlığı üçün vacibdir. 5. Dəniz məhsulları vücudun problemsiz işləməsi üçün lazım olan yod, selenium və kalima malikdir. Balıq A və D vitamininə malik ən zəngin qidalardandır. 6. Nəfəs problemlərinə təsirlidir. Ağciyərlərin qorunmasına yardımcı olur. Uşaqlarda astmanın ilkin simptomlarının qarşısını alır. 7. Depressiya ilə mübarizədə faydalıdır.